Troya qalası kimi məğlub edilməzdilər. Və heç bir kənar qüvvə bu birliyi sarsıda bilməz. Yalnız qala daxili yaranan bədəməllər Troyan dağılmasına gətirib çıxara bilər. Oturun, oturun uşaqla getdik. Yaxşısan? Həkim lazım deyil? Yo, yo, heçsinə. Zato qardaşımın qisası alındı. Hə. Eşidirəm, Fuad. Cənab mayor, Eldar İkramov gəlib. Sizcə onun əhatəsindən qatil kim ola bilərdi? Mən onun əhatəsindən heç kimi tanımırdım. Necə olur ki, 4 aydır görüşürdünüz və onun əhatəsindən heç kimlə tanış olmamışsınız? Qoy Allah sənə rəhmət eləsin. Yerin behişt olsun. Vəssalam. Yoruldum artıq. Heyf ki, biz tez getdik. Yazıq Tofiq. Öz toyunda öləsən. Yaxşı adam idi. Əsasdakı təmiz ürəyi var idi. Axı, bu necə baş verdi? Restoranın mətbəxində. Bu dəhşətdi. Çox ağırdı. Çox. Baba. Mən bir iki işi qaydasına qoydum. Sən mənim oğlumun qatilini tapıb cəzalandırdın. Çox sağ ol, Kərim. Sən mənə oğlum kimi oldun. Əgər əlbəttə mənə etibar edirsiniz. Allah ona rəhmət eləsin. İnsan sevəndə
Hiç neyi görmüyor. O zehrimanı o sana verirdi. Ne oldu, ne baş verir? Azim arasa yok açık. Eştirsen Kasım, tap! Ama onu incitme. Kaçırım senden. Başa düş. Sana göre şadım. Ama ben de çete neyse değişsin. Hiç olmasa bana kulağı as. Benim hiç vakit uşağım olmayacak. Ben böyle yaşamak istemiyorum. Beni kömeyle. Mades. Onu sen kazandın. Kasım çıksan necesin? Mesela yakışı görünmürsen. Herhalde senden yakışı görsen. Deme. Bəs onda kim kalır? Bəhruz. İllər Bəhruz hakkını deyirdi. Səmin onunla narkotik alırdı. Yani Əl-Bəqərə suresinde. Ha, aydındır. Şad olurum sənə görə. Bugün çok pis gün oldu. Siz ölkəmizdə tanınmış alimsiz. Və neçə ildə universitetdə dərs deyirsiniz. Siz bütün bunlara inanırsınız. Siz məndən nə istəyirsiniz? Biz istəyirik ki, siz bizə köməklik edəsiniz. Yaxşı. Mən oğlumla danışarım. Siz deyən olsun. Biz ara gedirik. Babanın yanına. Yes, apopardadır. İşte. Babanın yanında neçə gün qalacaq? 200 gün. Nə yaxşı, baba mənə işini atqaz eləmir. Mən bu şəhərdə çox adamdır. Və onlar da bilirlər ki, mən sözümün ağasıyam. Hə, keçənlərin öhdəsindən hasanlıqla gəldim. Sözüm yoxdur. Belə oğlanları mən zonda tərəkən kimi əzmişim. Biz axı səndən eyni oyunu oynuyoruz. Rusda mən hücumçuyam. Abaronanı qoy, başqaları saxlasın. Həsər, düz deyirsən. Amma hərdən öz Abaronanı da haqqında düşünmək lazımdır. Onu bilmək olmaz ki, arxanda kim var. Fərdi deyirsən, mən onu elə kəsərəm ki, heç birinizlə yerinizdən usbət edib tərpənə bilməzsiniz. Alı, bıraxın məni! Lan siz qudurmusunuz, bıraxın məni! Bıraxın məni, sen başka tarafa geçtin. Oyunun da kaydalarını pozan ahırı ben olur. Ola bırak ha. Sen bana pasta biterledin ha. Ben sana yok edeceğim. Eşidiysen sen ne gitsin? Serkan, sen indi bir o kadar da bek değilsen. Necə deyirdin?
işveren oğlanı ne canlandırdılar? Kusun, sen Gilida'sın. Gilida'lılara öleceksin sen. İşitirsen ha? He. İşitirsen ha? İşitmirəm. Sen kulağı aç, yaxşı eşit. Başa düşsün ha? Serxan, kimdin de bizde? Sen bizde nece kasap çıksan? Kuşa gəni. Onun özünə bak. Onun özünə çeyir bak. Özün üçün bak. Uç öldür məni. Mən sağ qalsam var ha. Məhv edin. Sən sağ qalsam var ha. Eğer sen belə xahiş edirsən, sen at qaz, eləyə bilmərəm. Heç vaxt öldürməkdən belə həzz almamışdım. Harda qaldılar axı bilə? Təəccüblüdür, zəng çatmır. Axı nə baş verir? Zəng çatmır. Zəng çatmır. Alo. Alo, Nicat. Nicat. Mənim nəvəm Camka hanı? Yox, bilmirəm. Mən burada səhərdən durmaqdan ayaqlarım susalır. Alo. Mən burada səhərdən özümə gələ bilmirəm. Kimdir bu? Sən gözlə, Nicat. Nicat, sən gözlə. Vüqar kimləsə telefonla danışır. Nə var, nə olub, nə deyir? Dedim ki, gözlə. Vüqar, nə deyir axı, sən nənəm? Mən? Vüqar Əsgərov. Vüqar, nə deyir axı? Axranaların rəisi. Sən gözlə, Nicat. Mən səninlə bu saat əlaqə saxlayacağım. Bu nə vaxt baş verir? Nə? Sən nə? Nə olub mənim nəvəmə? Nə olub mənim uşağıma? Vüqar, de görüm, nə olub axı? Aydındır. Nə olub? Bəs uşaq ardadır? Necə yox idi? Arda yox idi. Ay, kim yox idi? Vüqar, nə deyirəm? Nəsə olub mənim uşağıma? Mənim nəvəmə nəsə olub, Vüqar? Yaxşı, gəlirəm. Bilirəm, nə olub axı? Vüqar, mənim nəvəmə nə olub? Bir mənə də görüm, onlar sən nə dedilər? Axranaları öldürüm. Bəs mənim nəvəm, Cəmal? Vüqar, de görüm, nə olub, Vüqar? De! Polislər deyir ki, uşaq maşında yox idi. Nə? Axı, mənim uşağıma nə olub? Şahitlərin dediyinə görə uşağı oğurlayıb. Vüqar! Sən nə danışırsan, Vüqar? Sən nə danışırsan? Ay Allah! Ay Allah, özün kömək ol mənə!
Özün mənə bir yol göstər, ilahi! Mənim artıq hər şeyimi aldılar, hər şeyimi! İndi heç nə istəmirəm! Allah, kömək ol mənə! Kömək ol nəvəmi tapsınlar, ilahi! Alçaqlar! Dinamuslar! Gəlin! Gəlin! Gəlin məni götürün! Götürün! Axı uşağın, uşağın nə günahı var? Nə günahı var? Fazıl mən, sakitləşin, Fazıl mən. Fazıl mən. Uşağın nə günahı getmək var? Getmək lazım. Ora getməliyik, polislər bizi gözləyir. Bizə suallar var, Fazıl. Sualları var, bunların. Eləyəcəm ki, bütün qohum, əqrəbəni, dost tanışı hamısını çağıracağım. İnşallah. Yuxulana kimi oynayacağım. Sərxanıma qəşəng kostyum alacağım. Hər şey yaxşı olacaq inşallah. Əgər oğlan olsa, adını anar qoyacağım. Qız olsa, iş özləri bilərlər, qız olsa, özləri qoyarlar da. İnşallah, inşallah o gün görəcəm. Mütləq Nəzirə xanımla danışmalıyam. Qoymaram belə qalsın. Leyla xanım. Xahiş edirəm oğlum. Yox. Yox, yox. Xahiş edirəm. Durun, Leyla xanım. Durun. Çox təəssüf edirəm. Yox. Yox, yox. Yox, yox. Salam dedik. Axşamın xeyir. Bağışla, səni vaxtsız narahat elədim. Hə, Yanuş. Sən Interpoldan çıxandan sonra sənin barədə heç nə eşitmədik. Hə, biraz problem var idi. Deyəsən, problemlərin bugünə kimi də davam eləyir. Hə, düz deyirsən. Ona görə də mənə sənin köməyin lazımdır. Köhnə dosta kömək eləməyə həmişə hazıram. Mənə iki pasport lazım olacaq. Mənim üçün və bir qadın üçün. Qalan məlumatı e-mail-dan göndərəcəm. Nə vaxta lazımdır? Ən qısa zamanda. Qiymət problem deyil. Bu yaxşıdır. Başqa? Ayın 17-sində məni Varşavada qarşıla. Sonra isə Vruslava gedəcəyik. Hardan gələcəksən? Moskvadan. Hər şey necə lazımdır eləyərik. Oldu. Danışdıq. Sağ ol. Tezliklə görüşmək ümidiylə. Nə oldu? Hər şey yaxşıdır. Dokumentlərimiz bir həftəyə hazır olacaq. Məncə, qatarla getsək daha yaxşı olar. Aeroportda bizim polislər həm Bəhruzun adamları gözləyəcək.
Deni yattı? Yattı. Hangi ulaşık? Bir de vidimizi değiştirmeye lazım. Bizi tanımasınlar. Bunu ben bacarım. Sen üzerinde dişleyelim. Artıq hərəkət eləmə. Mən silahsızam. İndi yoxlayarım. Raid, zəhmət olmasa yoldaşını üst başına axtar. İtibar eləmək mənfi qüsurlardan biridir. Bu, təhlükəsizlik məqsədi iləndir. Mən dedim axı, mən təmizəm. Bəsdir, boş-boş danışdım. Maşına otur. Hara gedirik? İndi görərsən. Hatırlanır. Babamın var aldı onu bana. Ne alım? De bu iqranı. İqra? Ne iqra la? Ye çoğulansan. Darıxma, al oyunu. Mama qurban, qonşumuz Nəzrinlə sən barədə bir az söhbət elədik. Axı niyə? Yaxşı xəbərlər var. Onları tapmışam. Kimi? Ciddi? Azimanı deyirsən? Hə, həm onu tapmışam, həm uşağı tapmışam, həm də ki uğurudur. Cəmil deyirəm. Ondan o qədər xoşun gəlir ki, it kimi qoxusunu illiyib tapırsan. Hə, indi nəyə gözləyirsən? Gətir onları bura. Və Ömerski tipi o dünyaya, yəni cəhənnəmin dibinə göndərə bilərsən. Onsuz da bu dünyaya onun heç bir xeyri yoxdur. Tələsmək lazım deyil, dəyəriz. Onların nə etdiyini mən arası təmin edirəm. Orada təxmin ediləcək nə var ki? Gün kimi aydındır ki, onlar birlikdə qaçacaqlar. İtiriləcək vaxtımız yoxdur. Bəlkə o axmaq, o dostcığazlarda hər şey danışıb və biz işi batıra bilərik. Mən şəfə belə cılız məsələlərlə zəng eləyib narahat eləmək istəmirəm.
Bu için özümüz ötesinden gelmeliyik. Gel sakinleşelim Bernus. Sanırım ki onlar teyareyle uçmayacaklar. Korkarlar. Avtobusa dönüyorlar. Ve onlar yaxşı bilirler ki biz onları güdüb avtobusa asanlığa çata bilərik. Onlar öz maşınlarıyla sərhədi keçəcəklər. Qatar. Cəmil gic deyil. O məhz bizim bir növ belə fikirləşməyimizi gözləyir. O bunu istəyir. Hə, onlar qatarla gələcək. Öyrənmi sən nə bax? Bunu öyrənmək nə var ki? Elə günün sabah. Əla, onları elə orada. Gözləyərik. Qardaşımı niyə öldürdünüz? Bu bir səhv idi. Bugünə kimi də bu səhvə görə tövbə eləyirik. Elə bilmə ki, bu sözləri silahdan qorxduğuma görə deyirəm. Vicdanım əziyyət çəkir. Biz tətiyi çəkəndə vicdanın əzab çəkmirdi, onda da əzab çəkirdi. Tapor bizə səhv məlumat verdi. Sifarişçi tapordu. Hə. Haradadır indi? Torpaqda. Öldürdülər onu. Hər kəs öz elədiyi günahların cəzasını çəkir. Allah dualarımı eşitdi. Siz də günahsız insanı öldürdünüz. Və onun ailəsini məhv elədiniz. Toyda öldürdüyünüz oğlanın həyat yoldaşı isə elə həmən günü havalandı. Ona görə Allahın qarşısında siz də cavab verəcəksiniz. Kəs səsivi. Səsivi kəs. Heç nə eşitmək istəmirəm. Səni tez tapsaydım, oğlan sağ qalacaqdı. Bacarmıram. Bacarmıram belə artıq. Nəyə görə qardaşımı öldürdünüz və onun uşaqlarını yetim qoydunuz? Nəyə görə? Gedək qardaşım, gedək. Axı, niyə? Niyə belə oldu? Səninki gətirdi qardaş. Dünən olsaydı, səni öldürərdi. Amma bu gün artıq müsəlmandır. Və ona Allah imanı çox böyükdür. Və sənə, hələ ki gec deyil, məsləhət edirəm Allaha ibadət eləyəsən. Çünki o rəhimli və bağışlayandır. Yox, mama. Hər şey yaxşıdır. Narahat olmağa əsas yoxdur. Boş şeylərdir, mama. Məndə heç bir problem yoxdur. Hər şey qaydasındadır. Mama, bağışda ki, o dəfə səni incitdim. Mən istəmirdim bunu. Bəli, aydaşqa necədir? Şadam ki, hər şey yaxşıdır. Mən sizin halınızı çox istəyirəm. Bağışda hər şey görəm. Mən də sizi öpürəm, mama. Sağ ol.
Ну все. Мен хазырам. Birazdan biz görüşeceğiz Sabine. Her şey çok ciddiydi Tengiz. Beni Galoğlu Rozgı çağırmışlar. Me hayatımda hele böyle kızarmamıştım. Utanmamıştım adam arası. Ezlaflar bilirlerden vurma lazımdı. He bilirler. Olan işi ondan ibaretti. Her şeyi ve herkesten bilmek. Ve inan me. Onlar beni oraya diskusi yaparmaya çağırmamışlar. Her şey yaxşı oldu. Harden yaxşı oldu oğlum. Besti beni sakitleştirdin. Ben sana anon değilim. Sen ona kulağına lapşı asabilirsin. Benim kulağımı yok. Ben hayat görmüşüm. Bunlar çok pis kurtaracak. Başka cür de oladı bilmez. Ve sen bunu benden de yakışı bilirsen. Baba yakışırsan əsəbləşmək olmaz. Gel otur sakitcə. Axırı birdir, Dengiz. Onu bil. En yakışı variant da sen türmə gözləyir. Həbsxana. Bu en yakışı variantdı. Ama o bir variantlar da var. Neçeden sana dostun artık hapistanlıktadır. Ben istemezdim ki benim de oğlum bu cavan yaşta korup düşsün. Hapistanlığı geçsin. Onun için de ağlı bu yığ. Fikirleş neyini istersen. Yaxşı baba. Her şeyi sen dediğin kimi edelim. Bu da senin maşına çağır. Mene böyle maşın lazım diyor. Ben aslanım. Ve adımı maşına değişim. Her şey birazdan bitecek ve biz normal hayata kaydacağız. Benim için öyle bile değerlidir. O biliyorduk Serkan'ı nece lezzetle öldürmeyi bir görseydim. Kayıf. Öldürmezden evvel onu geçen bir sırama tesis ettim. Çok kreatifsin. Her an bir razısı var. Senin de arzun onun işini bitirmeyeydi. Onu öldürmemi yalvardı. Şüphem yoktu. Behruz. Ümit varım ki Azima'yı bir hasar getirmeyeceksin. İlk önce onu tapmak lazımdı. Sonrasına bakarız. O bize hainet etti.
və xəyanətkarları cəzalandırmaq lazımdır. Əminəm ki, peşmandır. Sonraki peşmançılıq fayda verməz. Özü də... Özü də ki, nə? Hə, niyə sustun? Nə? Sən nəsə demək istəyirdin, Bəhruz? Gözümə kabuslar görsənir. Yaman yorğunam mən. İstirahət etmək pis olmazdı. Hansı kabuslar? Adi kabuslar. Getdik. Onların tələbi nədir? Deyirlər, 24 saat ərzində tərk edilməz məhkəmi. Uşağı öldürəcəklər. Yox! Yox, yox, onu demə! Nisbət, mən bunu heç də eşitmək istəmirəm! Axı, heç nə olmayacaq. Qayıt duba yoxla. Və hər şey yaxşı olacaq. Elə bu gün qayıt. Gəlim, gəlim, dinlə. Peki, gitmək lazımdır. Sən, Axı, həmişə çətin vaxtlarda bizim ailənin yaxanda olmuşsan. Baxırsan onu, qoy yetsin. Fazıl mənim düz deyir, Nicat. Sən getməlisən. Hara gedim, Kərim? Sən axa bilirsən, onların istəyir mənim. Bilirsən, nəyə görə istəyirlər ki, mən Bakıdan çıxım gedim. İstəyirlər axırıncı zərbəni vurmağa. Sən burada olsan da, olmasan da. Onsuz da elədiklərini eləyəcəklər. Amma uşağı xilas eləmək lazımdır. Onlar ciddi adamlardılar. Çox güman ki, sözlərin üstündə duracaqlar. Oğlum, Nicat, Kərim düz deyir. Getmək lazımdır. Elə mən bu axşam sonuncu reysə sənin üçün bilet alaram. Bilmirəm. Heç bu sözlərin su duracaqlar ya yox, onu bilmirəm. Mən getsəm, qayıtacaqlar oğlum. Nəvəmi? Efendi, Cemal'ı... Kaydıracaklar. Kaydıracaklar. Ama sen git. Hayır, Şerlem oğlum. Atanın sözünü yere salma. Git. Ben Fazıl Mehmet'in yanında olacağım. Narahat olma. Her şey yakış olacak. Bak. Çok sağ ol. Sağ ol. Sağ ol. Alo. Dikkat, sen sağ.
sana. Bilmirəm, xəbərim var yoxsa yox. Hə, sən onu eşdirəm. Eldar damarları doğrayım. Nə? Paçan. Bugün səbirlə ilə yaşadık. Nə olub buna? Eldar artıq yoxdur. Eldar! Öldün mü bunu? Söz vermişəm, deməli alacağım. Meydi tapmışıq. Əgər yaxşı işləsəydiniz, çoxdan qatil tapardınız. Yaxşı olardı, kitab götürüb oxuyasın. Ağıllı-ağıllı danışmaqdansa. Necəsən, çempion. Sağ ol. Sən özünküləri satmışsan. Necə ki, bir vaxt məni satmışdılar. Sən çox yaxşı anı olacaqsın. Bu vaxta kim haradaydı? Bu da bir yaxşıdır ki lan. Oğul öz atasını qəhrəman sayanda. Gedə bilərsən. Sən isə adı çaqqalsan.